İran prezidenti Məsud Pezeşkiyan administrasiyasının xarici siyasət gündəmində qonşu və regional ölkələrin yerini xüsusi qeyd edib. Bu barədə Pezeşkiyan Özbəkistanın müstəqillik günü ilə bağlı prezident Şövkət Mirzəzoyeva təbrik məktubunda bildirib. O, İran və Özbəkistan arasında əlaqələrin bundan sonra da qarşılıqlı hörmət əsasında inkişaf edəcəyinə əminliyini ifadə edib. Pezeşkiyan qeyd edib ki, onun administrasiyasının xarici siyasətində əsas prioritet qonşu və regional dövlətlərlə, xüsusən də Özbəkistan Respublikası ilə əməkdaşlığın inkişaf etdirilməsidir.